Salamlar, orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursuna daxil olan növbəti video çarxımıza xoş gəldiniz. Bugün mövzumuz kimyəvi reaksiyaların sürətlidir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları aşağıda görürsünüz. Qeyd edim ki, kimyəvi reaksiyanın sürəti və reaksiya sürətinə təsir edən amillər mövzusuna aid 3 müxtəlif video çarxı hazırlanmışdır. İlk video çarxda reaksiyanın sürəti anlayışı ilə, ikinci video çarxda reaksiya sürəti və ona təsir edən amillər haqqında, üçüncü video çarxda isə katalizator və katalitik reaksiyalar haqqında danışılır. İlk öncə gəlin kimyəvi reaksiyanın sürəti anlayışı ilə tanış olaq. Məlumunuzdur ki, bu sizin üçün yeni bir anlayışdır və bu anlayışı sizə bir qədər çətin edən onun ənənəvi sürət anlayışı ilə uyğunlaşmamasıdır. Gəlin ənənəvi sürət anlayışını yadımıza salaq. A nöqtəsindən B nöqtəsinə getmək üçün sərf etdiyiniz zaman nə qədər az idisa, sizin sürətiniz o qədər çox idi. Yəni, sizin ənənəvi sürət anlayışınız gedilən yolla bağlı idi. Nə qədər çox yol gedirdinizsə, sürətiniz o qədər yüksək hesab olunurdu. Burada isə vəziyyət bir qədər fərqlidir. Zəhmət olmasa, gördüyünüz rəng dəyişmələrinə fikir verin. Rənglər bir-birini əvəz edir. Onların bir-birini əvəz etmə intensivliyinə fikir verə bilərsiniz. Görərsiniz ki, burada müəyyən bir sürət var. Və biz, əgər rənglərin bir-birini əvəz etmə sürətini dəyişdirə biliriksə, o zaman bunu etməyin tək yolu rənglərin bir-birini daha intensiv əvəz etməsini təşkil etməkdir. Necə? Məsələn, bu rəng dəyişmələri bir-birini daha tez əvəz etsə, rəng dəyişmələrinin sürəti də bir o qədər yüksək olacaq. Və ya yan tərəfdəki qum saatına fikir verək. Qum saatının boşalması və təkrar dolması nə qədər tez baş verirsə, bu kimyəvi reaksiya misalında reaksiyanın sürətinin bir o qədər yüksək olması deməkdir. Bunları aydınlaşdırdıqdan sonra reaksiya sürətinə verilən təriflə tanış olaq. Kimyəvi reaksiyanın sürəti dedikdə vahid zamanda reaksiyada iştirak edən və alınan maddələrdən birinin və ya bir neçəsinin orada əhəmiyyəti yoxdur əslində, qatlığının dəyişmə intensivliyi başa düşülür. Yəni, əslində reaksiyanın sürəti maddənin qatlığında baş verən dəyişmənin intensivliyidir. Bunu biz ət maşını və ya hər hansı bir nəsə üyüdən bir maşın və ya dəyirman misalında da nəzərdən keçirə bilərik. Təsəvvür edin ki, dəyirmanın nə isə üyütməsi müəyyən bir sürətlə baş verir. Əgər siz dəyirmanın üyütmə sürətini artırırsınızsa və ya ət maşınının əti çəkmə sürətini artırırsınızsa, bu zaman vahid zamanda daha çox əti çəkmiş olacaqsınız və ya daha çox buğdanı üyütmüş olacaqsınız. Reaksiyanın sürəti anlayışı məhz bu cür bir sürət anlayışıdır. Yəni o, klassik sizin fizika kursundan öyrəndiyiniz sürət anlayışından tamamilə fərqlidir. Kənarda bir düstur görürsünüz. Düsturun qarşısında plus minus yazılıb. Bunun səbəbini izah edəcəm. Burada delta C bölünsün delta T var. Delta C nədir? Delta C qatılıqda baş verən dəyişməni təmsil edir. Delta ümumiyyətlə dəyişmədir. Delta tau isə və ya T, tau da əslində o hərfin adı. Delta tau isə zamanda baş verən dəyişməni göstərir. Əgər delta C, C2 çıxılsın C1-dirsə, delta tau, tau 2 çıxılsın tau 1-dirsə, bu zaman reaksiyanın sürəti üçün düstur, C2 çıxılsın C1 bölünsün, T2 çıxılsın T1 olar. Gəlin delta C-dən və delta tau-dan, ümumiyyətlə delta anlayışından bir qədər daha yaxından tanış olaq. Təsəvvür edin ki, havanın temperaturu 10 dərəcədir. Bir müddət keçir, havanın temperaturu olur 30 dərəcə. Havanın temperaturu nə qədər dəyişdi? 10 dərəcədən 30 dərəcəyə havanın temperaturu 20 dərəcə dəyişib. Deməli, hava üçün delta T, yəni temperaturun dəyişməsi bərabər olacaq. 30 çıxılsın 10, bərabərdir 20. Bizim kimyəvi reaksiyada da qatlığın dəyişməsi məhz həmin o dəyişməyə bənziyir. Biz öncəki videolarda qeyd etmişdik ki, reagentlərin aqreqat halının eyni və ya fərqli olmasına görə reaksiyaları homogen və heterogen reaksiyalar olaraq iki qrupa bölməliyik. Əgər reagentlər eyni aqreqat halında olurdularsa, bu reaksiyalara homogen reaksiyalar, müxtəlif aqreqat halında olurdularsa, bu reaksiyalara heterogen reaksiyalar deyilirdi. Tərifə əsasən, vahid zamanda reaksiyaya girən və reaksiya nəticəsində alınan maddələrdən birinin molyar qatlığının dəyişməsinə homogen reaksiyanın sürəti deyilir. Düsturu nəzərdən keçirək. Az öncəki düsturdur və bərabərdir delta C bölünsün delta tau. Burada delta C
nə idi? Qatlığın, bəli, qatlığın dəyişməsi idi. Delta tau nə idi? Zamanda baş verən dəyişilmə idi. Məhlullar bəhsindən bilməliyik ki, C bərabərdir, nü bölünsün V'dir. Yəni, qatılıq vahid həcmdəki maddə mollarının sayı ilə təyin oluna bilər. Bu zaman bu düstura həmin C-nin ifadəsini əlavə etsək, o zaman düstur belə bir hala düşür. Delta nü bölünsün, V vurulsun delta T. Burada V-nin delta ilə yazılmamasının səbəbi odur ki, reaksiya aparılan qabın həcmini adətən sabit götürürük. Orada dəyişilmə müşahidə olunmur. Yəni, məsələ budur. Və ona bir vahid çıxarmaq istədiyimiz zaman, nünün vahidi moldu, həcmin vahidi litr və zamanın vahidi saniyə olduğu üçün reaksiya sürətinin, yəni homogen reaksiyanın sürəti üçün aldığımız vahid mol bölünsün, litr vurulsun saniyə olacaq. Aşağıda iki müxtəlif qrafik görürsünüz. Bu qrafiklərdən biri, qələmlə işləmək lazımdır yəqin ki, bu qrafiklərdən biri, yəni bax bu birinci qrafik, buna qrafik 1 yazaq, buna da yazaq qrafik 2. Bu birinci qrafik başlanğıc maddələrin qatlığının zamana görə dəyişməsidir. Başlanğıc maddə nədir? Yəni reagentlər. Fikir versəz görərsiniz ki, zaman keçdikcə reagentlərin qatlığı azalır. Yəni reagentlər sərf olunurlar, onlar azalır. Eyni şəkildə məhsula fikir versəz görərsiniz ki, məhsulun qatlığında isə artım müşahidə olunur. Reagentin qatlığı nə qədər azalırsa, məhsulun qatlığı bir o qədər artır. Bunu da bu şəkildə aydınlaşdıraq. Növbəti slaydlarda təbii ki, bu qrafiklərlə daha detallı şəkildə tanış olacaq. İrəli gedək. Qeyd etmək lazımdır ki, kimyəvi reaksiyanın sürəti anlayışı onun hansı reagentə və ya hansı məhsula görə ölçülməsindən çox asılıdır və burada reagentlərin və məhsulların əmsalları həyata əhəmiyyətə sahibdir. Təsəvvür edin ki, gördüyünüz reaksiyanın kalium xlorata görə sürəti, kalium xlorat bu birləşmənin adıdır, 4 mol bölünsün, litr vurulsun saniyədir. Reaksiyanın kalium xloridə görə sürəti də yenə 4 mol bölünsün, litr vurulsun saniyə olacaq. Niyə? Çünki kalium xlorat və kalium xloridin hər ikisinin əmsalları eynidir, 2-dir. Bəs həmin reaksiyanın oksigenə görə sürəti neçə olar? Bunu tapmaq üçün sadə bir tənasüb qururuq, əmsallardan istifadə edirik. Deyirik ki, kalium xlorata görə sürət 2 olanda oksigenə görə sürət 3 olurdusa, bura fikir verməyinizi istəyirəm. Hər ikisinin altından iki xətt çəkəcəm. İndi kalium xlorata görə sürət 4-dürsə, bu 4-ü işarə eləyək, onda oksigenə görə sürət neçə olmalıdır? 4-ü 3-ə vurursunuz 12, 12-ni də 2-yə böləndən sonra bilirsiniz yəni artıq bunu eləməyi. Bunlar qarşı-qarşıya dururlar bu şəkildə və burada cavabınız 6 alınmış olur. Bu şəkildə qeyd etmək bir daha yerinə düşərdi ki, reaksiyada reagentə görə sürət hesablayarkən əmsala mütləq fikir verin. Əmsal təsir edir. Bir də gəlin, qrafik üzərində reaksiya sürətinin əmsalla asılılığına baxaq. Əslində, əmsalın böyük və ya kiçik olması reagentin sərf olunmasına təsir edir. Misal üçün, gəlin bu reaksiyaya fikir verək. Burada 2NO bir oksigenlə reaksiyaya girir və 2NO2 alınır. Yəni, reaksiyanın yuxarıdakı qaydaya əsasən NO-ya və NO2-yə görə sürətləri oksigenə görə sürətindən 2 dəfə çoxdurlar. Yəni, bunu 2 adam kimi başa düşə bilərsiniz. Biri 1 addım atanda, digəri 2 addım atır. Yəni, birinin sürəti digərinin sürətindən 2 dəfə azdır və ya digərinin sürəti ondan 2 dəfə çoxdur. Bunu qrafik üzərində necə müşahidə edirik? Baxın, gəlin burada azalmaya fikir verək. Azalmalara fikir veririk. Bax, bu NO-dur. İşarə eləyək bu NO-nu. Bir də ikinci azalan reagentimiz nədir? Oksigendir. Burada fikir versəz, bu xətlərin düşməsinə, yəni dəyişməyə fikir versəz, görərsiniz ki, NO-ya görə olan dəyişmə daha intensivdir. Yəni, daha sərt bir düşüş baş verir burada. Niyə? Çünki çox sərf olunur. Baxın, burada başlanğıc qiymət olsa, son qiyməti bura olsa, parçanın uzunluğunu görürsünüz. Nə qədər çox NO sərf olunur reaksiya. Amma oksigenə baxsanız, başlanğıc nöqtə oksigen üçün buradadır. Son nöqtə isə gəlir bura.
parçanın diğer parçadan ne kadar kısa olduğunu özünüzdə görebilirsiniz. Yani emsallar reagentlerin sərf olunmasına təsir edir ve bu da grafik üzerinde bu şekilde özünü gösterir. Ve maraqlı olan odur ki, siz görebilirsiniz ki, NO2'ye uygun gelen parçanın uzunluğu, yani sıfır nöqtəsindən bu yuxarıdakı nöqtəyə qədər olan parçanın uzunluğu əslində NO'ya göre olan parçanın uzunluğu ile eyni olacak. Çünkü onların əmsalları nədir? Eynidir. Əmsalların eyni olması reagentlerin reaksiyaya eyni qədər sərf olunması, reagentlə məhsulda isə eyni qədər sərf olunub və eyni qədər alınması deməkdir. İndi gəlin kinetik əyrilərdən danışaq, çünki yetərincə maraqlıdır kinetik əyrilər. Kinetik əyri nədir? Reagent veya məhsulun qatılığının zamandan asılı olarak değişmesini göstərən əyrilərə kinetik əyrilər deyilir. Neymiş? Burada fikir veririk. Qatılığın neyiymiş kinetik əyrilər? Değişməsiymiş. İkisinin de altından xətt çəkirik. Qatılığın değişmesi. Neden asılı olarak değişmesiymiş? Zamandan. Yəni zaman keçdikcə qatılıqda necə bir değişmə baş verdiyini görmək üçün bunları istifadə edirik. A plus B beraber de C plus D reaksiyası için kinetik əyrilər verilmişdi. Gəlin bu əyrilərlə daha yaxından tanış olaq. Əyrinin üzerinde yazılan məlumatlarla özünüz videonu saxlayıb tanış olmağınız məsləhətdir. Mən tanış olmağa lap yuxarı hissədən başlamaq istəyirəm. Reaksiya başladığı anda, yəni sıfır anında, zamanın sıfır anında, reaksiyanın yenicə başlamağa çalışdığı anda fikir verə bilərsiniz ki, məhsul, yəni məhsul burada nədir? S ilə D-dir. Burada fikir verirsiniz, bu nədir? S ilə D-dir. Bəs A ilə B nədir? A ilə B isə reagentlərdir. Bunu da bura gətirdik, işarələdik. Məhsulun qatılığı sıfırdır. Yəni reaksiya hələ başlamayıb. Bütün maddeler reaksiyanın bu tərəfindədir. Bu tərəfə hələ maddə keçidi baş verməyib. Zaman keçdikcə məhsulun qatılığı yavaş-yavaş artmağa başlayır. Məhsulun qatılığı nəyin hesabına artır? Sərf olunan reagentin hesabına. Yəni A ilə B-nin hesabına. A ilə B isə əvvəl özlərinin maksimum qiymətində idilər, yəni pikdə idilər və zaman keçdikcə azalırlar. Fikir verirsinizmi? Reagent hər nə qədər azalırsa, reagent hər nə qədər sərf olunursa, məhsul da bir o qədər artır. Və zaman gəlir elə bir ana çatır ki, bura fikir verməyinizi istəyirəm, baxla bu aşağı hissiyə. Qabda reagent qurtarır. Reagent qurtarır nə deməkdir? Baxın, A ilə B-nin qatılığını göstərən xətt gəlib düşür sıfıra, yəni onlar bitdi. Onlar sıfıra düşəndən sonra artıq biz məhsulun qatılığında heç bir artım müşahidə etmirik. Əgər bu grafikin arxa hissəsini uzatmağa çalışsaydınız, o düz xətt olaraq da davam edərdi. Yəni orada heç bir artım yoxdur. Yəni belə düşünün ki, əgər reagent yoxdursa, o məhsula çevrilə bilmirsə, məhsulun qatılığı necə arta bilər? Təbii ki, arta bilməz. Bir də maraqlı məqam ondan ibarətdir ki, əksər kimyəvi reaksiyalar şiddətlə başlayıb yavaş-yavaş sona çatırlar. Bu nə deməkdir? Baxın, bu hissiyə fikir verməyinizi istəyirəm. Bax, bu başlanğıc hissiyə. Bir də bu son hissiyə fikir verməyinizi istəyirəm. Harda dəyişilmə daha intensivdir? Təbii ki, başlanğıc hissədə. Başlanğıc hissədə reaksiya sürətlə başlayır. Yəni, reagent ani olaraq sərf olunur. Sonluğa, yəni qrafikin sonluğuna doğru isə reaksiya tədricən bitir. Yəni, ani olaraq bitmir, tədricən bitir. Bunun səbəbi nədir? Bunu belə izah eləmək olar ki, bizdə toqquşma nəzəriyyəsi var. İndi toqquşma nəzəriyyəsi haqqında sizə məlumat verəcəm. Toqquşma nəzəriyyəsində deyilir ki, reaksiyaya molekulların veya atomların daxil ola bilməsi üçün onlar bir-birlərlə ilk öncə toqquşmalıdırlar. Təbii ki, bütün toqquşmalar reaksiyayla nəticələnmir. Yalnız aktivləşmə enerjisinə sahib olan hissəciklərin toqquşması sizə reaksiya verir, aktivləşmə enerjisinin. Məsələ o deyil. Qabda nə qədər çox toqquşma baş verirsə, reaksiyanın baş verə bilmə ehtimalı bir o qədər artır. Əgər reaksiyada reagentlər boldursa, yəni bizim misalda A ilə B-nin hissəcikləri boldursa, onların bir-biri ilə görüşməsi intensiv şəkildə baş verir və onlar tez-tez bir-biri ilə görüşürlər və bizə lazım olan məhsulu verirlər. İndi gəlin reaksiyanın başa çatdığı anı fikirləşək. Reaksiya bitir. Artıq qabda əksəriyyət C və D-dən ibarətdir. A ilə B isə qabda var, amma olduqca azdılar. Bu zaman A'nın bir digər beyni tapıb onunla görüşməsi, onunla toqquşması və reaksiya verməsi bir qədər vaxt tələb edir. Ona görə də reaksiyanın ilk anlarından fərqli olaraq reaksiyanın sonlarına doğru reaksiyanın sürəti yavaş-yavaş azalır və dediyimiz kimi bitmə anında
Ne zaman bitir reaksiya? Aynen bir ümumiyyətlə qabda olmayanda. Aynen beynin heç biri veya onlardan her hansı biri qabda değilsə, bu zaman reaksiya bitir. Niye? Çünkü A beyni tapa bilmir ki, onunla reaksiyaya girib sizə C ilə D-ni əmələ gətirsin. İkinci qrafikdə onun kimidir. Sadəcə burada qatılıqlara fikir verir. Fikir verirsiniz mi? Baxın, bu orta nöqtəyə, mən əsas buraya yönəlmək istəyirəm, bu orta nöqtəyə fikir verməyinizi istəyirəm. Bu orta nöqtə çox vacib bir nöqtədir. Çünki həmin nöqtədə artıq reagentlərin qatlıqları məhsulların qatlığına bərabər olur. Gəlib bir-birlərinə çatırlar, bir-birlərinlə bərabərləşirlər. Və bu nöqtədən etibarən artıq reagentin qatlığı məhsulun qatlığından az olmağa başlayır. Fikir verirsinizmi, düşür aşağı doğru. Məhsulun qatlığı isə get-gedə artmağa başlayır. Əslində bu təcrübəli bir şey deyil. Reaksiyanın başında da belə idilər. Yəni reagent sərf olunurdu, məhsul isə alınırdı. Lakin bu orta nöqtə çox vacibdir. Yəni çünki sırf bu nöqtədə reagentin qatlığı məhsulun qatlığına bərabər olur və dolayısıyla qabdakı A və B-nin miqdarı molla götürsəniz, içəcək sayı ilə götürsəniz, A ilə B-nin miqdarı əslində C ilə D-nin miqdarına bərabər olur. Dedik ki, homogen reaksiyalardan başqa bir də heterogen reaksiyalar var. Heterogen reaksiyanın tərifində deyilir ki, vahid zamanda, vahid səthdə reaksiyaya daxil olan və reaksiyadan alınan maddələrdən birinin miqdarının dəyişməsi heterogen reaksiyanın sürətidir. Yenə də altına xətt çəkməli olduğumuz bəzi şeylər var. Zaman vahiddir, səth vahiddir, bunları bilirik. Reaksiyaya daxil olan və reaksiyadan alınan maddələrin birinin miqdarında. Fikir verirsiniz bu miqdar sözünə? Miqdarında baş verən dəyişmə. Fikir verir mi? Miqdarın dəyişməsi. Deməli, əsas heterogen reaksiya haqqında vacib olan məqam maddə miqdarının dəyişməsidir. Amma maddə miqdarının necə dəyişməsidir? Vahid səthdəki dəyişməsidir. Bu zaman biz öncəki, yəni homogen reaksiyadan fərqli olaraq, ümumi qatlıq anlayışından deyil də burada səthi qatlıq anlayışından istifadə edirik. Səthi qatlıq nə deməkdir? Təsəvvür edin ki, stolun üzərinə su tökülüb. Ən sadə halda. Su tökülüb, siz onu bir müəyyən tənziflə deyək və ya salfetka ilə deyək təmizləyirsiniz. Fikir verirsiniz, əlinizi vurursunuz, görürsünüz ki, bir qədər nəmişlik qalıb orada. Deməli, suyun hələ də səthi qatılığı var. Yəni, stolun üzərində suyun müəyyən bir nəyi var, qatılığı var. Buna deyirlər səthi qatılıq. Siz ikinci bir quru salfetka gətirirsiniz və stolun üzərini bir də silirsiniz. Hə, görürsünüz ki, yəni həmin səthi qatılıq nə inədir? Düşdü. Yəni, artıq əvvəlki kimi su stolun üzərində hiss olunmur. Məhz səthi qatılıq bu deməkdir. Yəni, heterogen reaksiyalarda bu çox vacib bir anlayışdır. Hidrogen reaksiyaların sürət düsturu delta nü bölünsün, S vurulsun delta T'dir. Niyə S vurulsun delta T? Çünki homogen reaksiyadan fərqli olaraq burada reaksiya səthdə gedir. Yəni toxunma səthində iki reagentin bir-biri ilə görüşdüyü səthdə baş verir hidrogen reaksiya. Və burada vahidləri çıxaranda yenə də nü üçün mol yazırsınız, amma səth üçün həm metr kvadratı, həm də santimetr kvadratı yaza biləcəyiniz üçün burada gördüyünüz kimi bu iki vahiddən biri əmələ gəlmiş olur, yəni formalaşmış olur. Heterogen reaksiyanın sürəti toxunma səthindən asılıdır. Bunu izah eləmək üçün burada bir təsvirdən istifadə eləmişik. Deməli, bu reaksiyaya daxil olan hissəciklərimdir. Bu göy kürələri görürsünüz ki, bunlar reaksiyaya daxil olacaq hissəciklərdir. Bu isə digər reagentin səthidir. Biz dedik ki, toxuşma nəzəriyyəsi deyir ki, reaksiyaya daxil olmaq üçün hissəciklər bir-birlərlə toxuşmalıdırlar. Yəni, təsəvvür edin ki, mənim bu dairəyə aldığım göy kürəciyin reaksiyaya girməsi üçün həmin göy kürəcik gəlib buradakı səthlə nə etməlidir? Təmas etməlidir. Yəni, səthə toxunmalıdır. Amma fikir verirsinizsə, səthin üzəri bu dəqiqə məşğuldur. Başqa hissəciklər bu dəqiqə orada reaksiyaya girirlər və səthin üzəri necədir? Məşğuldur. Biz səthin üzərində olan kürələr saysaq, 1, 2, 3, 4, 5, 6, 7 və 8 kürə olduğunu görə bilərik. Düz səthdə nə qədər kürə var idi? Mən indi 8 yaza bilməyəcəm. 8. İndi gəlin, əyri bir səth. Fikir verirsiniz, bir şeyə diqqət yetirməyinizi istəyirəm ki, ümumi məsafə burada da eynidir. Burada da həmin ümumi məsafəni biz eyni götürmüşük. Yəni, məsafədə bir fərq yoxdur. Sadəcə, səthin reliefini dəyişdirmişik. Birində düz səthdir, birində isə səth nahamardır.
Gəlin görək nə hamar səthə neçə hissəcik yerləşdirmək olub? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Bilirəm, siz mənlə tez saydınız. Mən də axır saydım, qutardım. Nə qədər oldu? 11 dənə. Deməli, düz səthdə eyni zamanda 8 hissəcik reaksiyaya girə bilirsə, nahamar səthdə bu say olur nə qədər? 11. Deməli, düz səthin reaksiyaya, belə deyək də, düz səthdə baş verən reaksiyanın sürəti, nahamar səthdə baş verən reaksiyanın sürətindən daha nədir? Aşağıdır. Elə bu səbəbdəndir ki, biz kimya sənayesində heterogen reaksiyaların sürətini artırmaq üçün səthi artırmağa çalışırıq. Yəni, səth nə qədər çox olursa, səthi nə qədər artıra bilirsə, reaksiyanın sürətində bir o qədər artım baş verir. Bunun üçün də neyini edirik? Biz bərk hissəcikləri daha xırda hissəciklərə bölürük ki, onların səthi neynəsin? Artsın. Yəni, bunu evdə də özünüz eləyə bilərsiniz. Məsələn, yanan nəyinsə, bir qədər odla ehtiyatlı olmaq şərti ilə, yanan nəyinsə böyük bir parçasının daha gec yandığını, amma onun kiçik hissəciklər şəkilində daha tez yandığını özünüz də müşahidə eləyə bilərsiniz. Bununla da birinci video çarxı yekunlaşdırdıq. Quizimiz yaddan çıxmasın. Bir də əgər əziyyət deyilsə elə getməmiş aşağıdakı bəyən düyməsini də vurun. Nəsə sualınız varsa mənə bilirsiniz necə əlaqə saxlamaq lazımdır. Bu qədər. Əgər maraqlı bilsəniz paylaşa da bilərsiniz öz işiniz. Və diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.